Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti tarif siyasətində bir sıra dəyişikliklər edəcək. Sentyabrın 25-dən etibarən Abşeron dairəvi marşrutu üzrə sərnişin daşımada yeni qiymət siyasəti tətbiq ediləcək. Beləliklə, Abşeron dairəvi dəmir yolu üzrə tariflər artırılacaq. Bunu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sərnişin daşımaları departamentinin rəisi Azər Fərəzov deyib. O qeyd edib ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin tətbiq etdiyi məsafə əsaslı tarif siyasətinə əsasən sərnişinlər minimum 40 qəpik ödəməklə mənzil başına çatacaqlar. Onun sözlərinə görə, bu məbləğ ölkədə ictimai nəqliyyat növləri arasında ən aşağı tarifdir. Azər Fərəzov bildirib ki, ümumilikdə Abşeron dairəvi marşrutu üzrə gediş haqqları məsafədən asılı olaraq 10-20 qəpik arası artırılacaq. Onun fikrincə, bütün bu yeniliklər beynəlxalq standartlara uyğun şəkildə həyata keçirilir və tətbiq olunan yeni qiymət siyasəti daha təhlükəsiz və keyfiyyətli xidmət təqdim etməyə yönəlib.